Bugün ümumili lider Heydər Əliyevin yarattığı milli dövlətçilik ənənələri üzərində Prezident İlham Əliyevin rəhbərliyi ilə sürətlə inkişaf edən Azərbaycan, müstəqil dövlətçilik tariximizin ən güclü Azərbaycanıdır. Bu fikir Prezident İlham Əliyevin fəaliyyətinin 20-ci il dönümü ilə əlaqədar Qəbələdə keçirilən tədbirdə səsləndirilib. Çıxış edənlər bildirib ki, 20 il əvvəl Azərbaycan xalqı İlham Əliyevi prezident seçməklə həm də Ulu Öndər Heydər Əliyevə onun siyasi kursuna sadiqliyini nümayiş etdirdi. Azərbaycan Prezidentinin 20 il ərzində apardığı düzgün və məqsədyönlü siyasət nəticəsində torpaqlarımızın bütövlüyü təmin olundu. İqtisadi və siyasi gücümüz artdı. Ölkəmiz saysız-hesabsız uğurlar qazandı. Azərbaycan qüdrətli və sarsılmaz dövlətə çevrildi. Çıxışların ardınca Yeni Azərbaycan Partiyası sıralarına yeni daxil olan gənclərə üzvlük vəsiqələri təqdim olunub. Ardınca Prezident İlham Əliyevin həyat və fəaliyyətinə həsr olunmuş Müharibə və Sülh dövrünün qəhrəmanı sənədli filmi nümayiş olunub.